Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Muhammedin ve alihi tahirin. Ve lanetullah ala a'daihim ecma'in minel an ila liqav yevmiddin. Rabbi şirahli sadri ve yassirli emri ve ehlul ugdeten min lisani yefkahu qavli. Yadımızdadırsa dünən bəndəlikdən danışdıq. Dedik ki, Kərbəlada biz bəndəlik görürük. Görürük ki, onlar necə bəndəlik edirdilər. Həm Aşura gecəsi olan ibadətləri, ki dedim onların hədislər buyurur ki, arının vızıltısına bənzəyirdi onların ibadəti. Həm onların İmam Hüseynə olan itayətləri, bu hamısı bəndəlikdir də. Və başqa bir tərəfdən də biz onların bəndəliyindən xəbərdar olurduq. O da bu idi ki, onlar o əzəmətdə şərafətə layiq olublar. Əgər bir kəs şərafət və ləyaqətə çatıbsa, məlumdur ki, bəndə idi. Əgər bir kəs şəhadətin o zirvəsinə ucalıbsa, məlumdur ki, bəndədir. Əgər bəndə olmasan, ola bilməz ki, min illər səndən danışalar. Ola bilməz ki, Allahın höccətləri belə gedə sənin qəbrinin kənarında dura, sənə deyə ki, biyə biyə əntə və ummi, atam anam sənə qurb olsun. Biz Kərbəlada bəndəlik görürük. İmam Hüseynin bəndəliyini görürük. Elə hey ələ millət Rəsulullah. Peyğəmbərin ümməti üçün, Peyğəmbərin qayda qanunları üçün gedirəm. Sonra rizəm bi qəzayik. Hər bir müsibətli halda rizəm bi qəzayik. İlahi, razıyam sənin bütün qəzaları var. Bütün bunlar hamısı İmam Hüseyin Aleyhisselamın bəndəliyini göstərirdi. Dedi ki, bəndəlik bir neçə cəhətlidir. Onlardan biri ibadətdir. Və müxtəlif də ibadətlər var. Keçən dəfə biz ümumi ibadətdən danışdıq. Və bəzi məsələlərə toxunduq. Xüsusən dedik ki, ibadət, bəzi hədisləri oxudum, yadınızdadır. Xüsusən dedik ki, ibadət ruhun qidasıdır. Hər kəs mənəvi cəhətdən böyümək istəyirsə, ki gərək istəsin də, mömin gərək mənəvi cəhətdən böyümək istəsin. Başqa, möminin başqa nə istəyi ola bilər ki? Ümumiyyətlə, bunu istəmirsə onun möminliyi sual altında. Ya sən başa düşməmisən, mömin gərək mənəvi böyümək istəsin. Və mənəvi böyümə də bərabər də Allahın ləzzətlərinə, mənəvi böyümə bərabər də Allahın geniş cənnətinə, vüsətinə, behiştinə. Onun görə mömin gərək ayıq insan, yəni vəhyi anlayan insan gərək böyümə istəsin. Böyümənin yeganə yolu ibadətdir. İnsanı ibadət və bəndəlik böyüdür. Başqa heç bir yoldan insan böyüyə bilməz. Ona görə də insan alim də olsa, hər şeyi bilsə də bəndəlik eləməsə böyüməyəcək. Bəndəlik eləməsə Allahı tapa bilməz. Həqiqətləri tapa bilməz. Həqiqətləri insan, böyük insan tapa bilir. Ruhiyyəsi, mənəviyyəti böyük adam tapa bilir. Onun da yeganə yolu ibadətdir. Onun yeganə yolu bəndəlikdir. Bəndəlikdən başqa bir yolla insan böyüyə bilməz. Onun üçün gərək insan bəndəlik eləyə. Və sözlərə sizə bir psixoloji hədis oxudum. Ki orada Peyğəmbər buyururdu ki, siz bəndəliyi sevin, əzizliyin, ibadəti əzizliyin, fikrinizi ona yönləndirin. Burada çox yaxşı bir nüanslar var Peyğəmbərin bu hədisində. İnsan gərək bir şeyə fokuslansın. Fokuslandığı şeyə qarşı insanda yönəlmə baş verir. Əgər fokuslana bilməsə, o mövzu onu çəkə bilməyəcək. Niyə? Çünki insanın ruhiyyəsi, cismi onun üçün mühüm olan bir şeylərə tərəf meyillənir. Ona görə gərək bir şey sənin nəzərində çox qalmış olsun. Peyğəmbər ona görə buyurur ki, sizlər ibadəti əzizləyin. Ona görə buyurur ki, qəşəng paltar geyinin, ətirlənin,
ibadət üçün xüsusi bir zaman ayırın, vaxt ayırın. Yəni ibadət zamanı özünüzün bütün hər şeyinə tətil deyin. Hər bir şeyini saxlayın. Biz deyirik ki, 2 dəqiqəyə namazı qılıb gəlirəm. 2 dəqiqə duam var, onu oxuyum gəlim. Bu bizim qəflətimizin göstəricisidir. Biz ibadəti başa düşmürük. İbadət yenə deyirəm, təkcə namaz deyil. Quran oxumaq olsun, dua oxumaq olsun, zikir olsun, Allahı yad etmək olsun, namaz olsun, müstəhəb namazlar, gecə namazları. Bunların hamısı ibadətdir. Ziyarətlər, Allahla münacat, əhl-i beytə təvəssül, ziyarətnamələr. Bunların hamısı ibadətdir. Əgər biz bunları həyatda daha mühüm, daha ciddiyə almırıqsa, bu bizim qəflətimizin göstəricisidir. Ki biz qəflətdəyik, biz böyüyə bilməyəcəyik. İbadətindən qəflətdə olan kəs üçün mən deyirəm ki, imamlar, xüsusən İmam Zaman əleyhissalam nicarandır. Eyni ilə o valideyn ki, yemək yemeyən övladından nicarandır. Çünki yemək yemeyən övlad qidadan məhrumdur axı. Onun təhlükəsi var. Valideynlər niyə, analar niyə daha çox narahatdırlar ki, övladları qidalansın? Çünki qidalanmayan övlad təhlükədədir. Qidalanmayan övladın immuniteti yoxdur. Hər virus, hər problem onlardan aparacaq. Mənəvi qidası olmayanlar da belədilər. Ruhunun immuniteti olmayanlar da belədilər. Hər bir şək, şübhə, iraq, hər bir hadisə, hər bir imtihan, şəhvət, ruzi, xəstəlik, həyat viruslarla, mənəvi viruslardan ibarətdir. Hər bir virus onun immunitetsiz ruhu əstirəcək, sirkələndirəcək və o tez yoluxacaq. Və o xəstələnəcək və o müddətlərlə ibadətdən soyuyacaq. Və lullil musallin əlləzinəhum salatim sahun. Allah buyur ki, vay olsun o namaz qılanlara, o namaz qılanlar ki, öz namazlarından qəflətdədirlər. Əslində Allah bilirsiniz nə deyir? Əslində Allah deyir ki, öz ibadətindən qafil olan insanlar, namaz qılanlar, vaya layiqdirlər, yəni vay halındadılar. Bilirsiniz, Allah qarğış eləmir, Allah nifrin eləmir, başa nəticəni başa salır. Ki bir kəs ki öz ibadətindən qəflətdədir. Görürsünüz, namaz qılanlarla deyə işi. Vəylul lil musallim. Vay olsun namaz qılan. Hansı namaz qılanlar? Əlləzinə hum ən salatim sah. Öz namazlarından qəflətdədirlər. Namazlarını, ibadətlərini ciddiyə almırlar. Bax, bu insanlar belədir. Bax, bu keçən dəfə danışdıqlarımız idi. Keçən dəfə danışdıqlarımızı mən bir də yadımıza saldım ki, xəbərimiz olsun, əzizlər. Əgər hədəfimiz mənəviyyatdırsa, əgər hədəfimiz Allaha bəndə olmaqdırsa, əgər hədəfimiz böyüməkdirsə, əgər hədəfimiz cənnətin ali yerlərini ələ gətirməkdirsə, onda ibadətdən başqa bir şey nəzərimizə gəlməz. İdmançı olmayan istəyən adamlar görmüşsünüz, məşqə gedirlər. Məşqdə onlara deyirlər ki, filan-filan şeylər yiyəcəksiniz. İmmunitetli, güclü şeylər yiyəcəksiniz. Yəni sən əgər idmançı olmaq istəyəcəksənsə, güclü olmaq istəyəcəksənsə, gərək bunu eləyəsən. Yox, mən yeyə bilmirəm, mən belə şeylər, onda sən idmançılıqdan əli büyüsün. Sizə də belə deyirik, mən də siz qarşı. Əgər mənəviyyatlı olmaq istəyəcəksənsə, əgər Allaha bəndə olmaq istəyirsən, əgər xoşbəxt olmaq istəyirsənsə, qidalanmalıdır ruhun. Ruh qidalanmalıdır. Ruhuvu qidalandır, əzizim. Ruhuvu qidalandır. İndi yəqin mənə deyirsən ki, ürəyim istəmirək. Bilsən, niyə istəmir? Çünki necə sən xəstə olanda ürəyin yemək istəmir, ruhun da xəstədir. Necə sənin cismin xəstə olanda ürəyin yemək istəmir, amma neynirsən? Günlərlə az qalırsan, yox, qalmırsan. Uşaqsa anası başın pişirə-pişirə ona yemək yedizdir. Sənsənsə, yəni böyüksənsə, arada özüvə deyirsən ki, çox ac qalmaq olmaz. Çox ac qalmaq, nə olsun iştahım yoxdur. Nə iləsə bir şeylə, niyə? Çünki başa düşürsən görməz. Sən də xəstəsən mənəvi cəhətdən. Ürəyim istəmir namaz. Ürəklə deyil ki,
ürək ona görə istəmirsən, xəstəsən. Amma ürəklə deyir ki, bəs ağlın hardadır? Ağlın hardadır ki, mən bəs ruhum açan böyüyəcək? Biz illərin xəstəsi heç vaxt Allaha şikayət eləməm. Deməm ki, ilahi, şəfa ver mənə. Ürəyimiz, böyrəyimiz bir damca ağrıyan kimi aylarla əbəl fəzaqəyə təvəssül eləyirik. Bəs sən başa düşmürsən xəstəsən? Biz xəstəliyimizdən agah olmalıyıq. Və bu xəstəlik üçün Allahın qapısına getməli, istəməli, həyacan təvili. Sözün burasındaydı ki, sən xəstəsənsə, xəstəliyin dərmanı ibadətdir. Mənim ürəyim ibadət istəmir. İstəmir, nə qədər istəməyəcək? Demirəm, çox ver. Az-az onu başa salmalısan. Onu diriltməlisən. Mən indi bugün diriltmə hədislərini oxuyacam. Diriltməlisən ürəyi. Ürəyi diriltməsən, o qalacaq da, da xarab olacaq. Ürəyin qeydinə qalmaq lazımdır. Əli əleyhissəlam buyurur ki, İmam Həsən əleyhissəlama, oğluna buyurur ki, öz ürəyini mövzi ilə dirilt. Sonra buyurur ki, həzrət, İmam Həsənə buyurur ki, ey övladım, sənə Allahdan qorxmağı məsləhət görürəm. Bax, İmam resept yazır da. İmam resept yazır. Diqqət edin, nələri tövsiyə edir, nələri ürəyin yumuşalmasına, dirilməsinə köməkdir. Birinci də buyurdu ki, mövziyə qulaq as. Mövziyə səni istiqamətləndirəcək. Mövziyə sənə deyəcək ki, nələrə əl atasan. Yaxşı, mövziyə həkimə getmək kimidir. Yaxşı. İkinci məsələ budur ki, Həzrət buyurur ki, Allahdan qorx. Allahdan qorxun bir mənası da onun günahlarından çəkin və vaciblərini yerinə yetirməkdir. Və Allahın özü barəsində düşünməkdir. İkinci məsələ budur ki, onun əmrlərinə itaət elə. Nə deyirsə yerinə yetir. Üçüncü məsələ budur ki, onu zikr etməklə qəlbini oyat. Onu yad edəcəksən. Onu zikr edəcəksən. Onun zikri sənin ürəyini oyada bilər. Sonra Həzrət nə buyurur? Həzrət buyurur ki, Peyğəmbər deyir ki, ürəklərinizi riqqətə gəlməyə öyrədin. Öyrədin. Yəni, bilir ki, indi yox, belə deyil də, bilirəm, deyir, bilirəm, belədir, öyrət. Necəsə elə ki, ürəyin riqqətə gələ bilsin. Elə ki, İmam Hüseynin adı gələndə ağlaya biləsən. Namaz qılmağa həvəsim yox. Çox pis. Hələ bir bunu rahatçılıqla, bu üzürdür ki, zikr eləmək içimdən gəlmir. İnanırsan, Quran oxuma, Quran oxuyan deyilə bil başıma qaynar su tökürlər. Eşitmişəm, həmən bu sözləri. Hədislərdə var ki, qəlbi qəsavət bağlayan adam üçün namaz qılmaq dağdan ağır olar. Hədislərdə var bu. Niyə çətindir? Çox pis. İndi Həzrət buyurur ki, elə eləyin ki, riqqətə gəlsin. Öyrədin. Bəlkə özü öyrədindən danışır. Deməli, məlumdur ki, ürəyi belə olmayanlara xitab eləyir. Elə eləyin ki, riqqətə gəlsin. Bu hal ələ gətirsin. Sonra buyurur ki, çox düşünün və Allah xofundan da ağlayın. Ruh həkimidir də. Allah and olsun. Biz bunları nəsihət kimi başa düşürük. Amma başa düşmürük ki, valla həkimdir bunlar. Təbibdir nə? Təbibdir Peyğəmbər. Təbibi qulubina. Nə deyirik biz? Qəlblərimizin təbibləridirlər. Sadəcə həkimlər daha belə şey şəkildə edirlər bu işi. Yəni, səviyyəli şəkildə mi deyim? Yəni, hansısa bir ixtisasanə şəkildə eləyirlər. Sən gedirsən, oturursan, buyurun, çekinizi gətirmişsinizmi, filan şey belədimi, möhürlü bir resept açır, filan, səni göndərir dərmana. Biz bunu ciddiyə alırıq. Bunları isə mövzə və nəsihət kimi başa düşürük. Amma bunlar dəqiq, dəqiq nöqtələrdir. Peyğəmbər ürəyin riqqətə gəlməsinin reseptini verir. Çox düşünmək və Allah xofundan ağlamaq insanın ürəyini riqqətə gətirir. Hətta sizə bir söz deyim. Mən mövzumuz ibadətdir deyə ürəyin başqa reseplərindən demirəm. Amma qoy istəyirsinizsə deyimsə ki, görün Peyğəmbər nədir. Peyğəmbər buyurur ki, yuxarıdakı hədisdə, buyurur ki, ürəyinizin yumuşalması üçün yetimlərdən yapışın. İnsanlara yemək verin, insanlara xidmət edin, acıları doyurun. Bu da deyir, ürəyin yumuşalma. Mən mövzumuz ibadətdir deyə mən onun ibadətə aid olan hədislərini oxuyurum. Görürsünüz, bu, mən hamımız bunu sınamışıq ki, nə qədər təsirlidir. Sonra İmam Baqir əleyhissalam buyurur ki, ürəyinizin riqqətə gəlməyini istəyirsinizsə, Allahı zikr eləyin.
Allahın zikri ilə, Allahın yadı ilə ürəyinizi riqqətə gətirin. Peyğəmbər buyurur ki, dəmir suya yaxın olanda paslandığı kimi bu ürəklər də pas bağlayır. Buyurdu ki, bəs necə eləyək ürəklərimiz pas bağlamasın? Həzrət buyurdu ki, ölüm yadınızda çox olsun. Və Quran oxuyun. Quran oxumaq və ölümü zikir eləmək sizin ürəyinizi pastan qoruyar və pası aradan aparar. Mən bu hədisləri oxudum ki, sizlər görəsiz ki, yəni mənim nəsihətim deyil, yəni doğrudan da ciddi məsələdir. Ürək riqqət halında olmasa, sən iblis kimisən. İblis çox alim idi, hər şeyi yaxşı bilirdi. Hər şeyi yaxşı bilirdi. Mələklərə pişnamaz dururdu. Amma iman qəlbinə dolmamışdı. O da bir məxluqdur da, ibadət eləyirdi. Neçə min illərində ibadəti var. Bax, iblisin aqibəti həmin aqibətdir. Bilir, amma əməl eləyə bilmir. Ya digər alimlərin, yolunu azanların, bütün bunların hamısında elmsizlik rol oynamır. Ona görə də elm harda becərir, harda daha doğrusu cücərir? Yumuşaq qəlbdə, riqqətli qəlbdə cücərir. Yumuşaq olmayan qəlbdə, diri olmayan qəlbdə heç vaxt bildiyin təsir eləyə bilməz. Gördüyün təsir eləyə bilməz. Bəni İsrail qövmünü Allah öldürürdü, dirildirdi, yenə də onlarda təsir olmurdu. Ölürdülər, dirilirdilər. Olmazın Allah əzabın verdi ona. 7 dənə əzab verdi, dalbadal. 7 əzab onları oyanmırdılar. Qəlb o qədər bağlanmışdı. Ona görə də insan ibadətdən yapışmalıdır. Sən desən ki, mənim də ürəyim istəmir. Demək istəyirsən xəstəyə, xəstəsənsə nədir dərmanı? Nə atacaqsan? Neyəcəksən? İbadət. İbadət. Hansı ibadət? Quran oxumaq. Hansı ibadət? Allahı zikir eləmək. Hansı ibadət? Səcdələr. Ürəyim istəmir səcdə. Elə istəyənə qədər elə. İstəmirsə istəd onu. Öyrədin nə deməkdir? Peyğəmbər buyurur, öyrədin. Yəni nə? Yəni qoyma bu halda qalsın. Davamlı elə, başqa yolun yoxdur sənin. Səcdələr elə, zikirlər elə, yalvar. O Arif deyir deyə çox yaxşı sözdür. Deyirdi, bu divarın dibində oturub o qədər ağlayın ki, götürsünlər divarı. Alınana qədər istəyəcəksən, bəs necə günahlarla xarab eləmisən, pərdələmisən, indi də ibadətlə onu düzəldəcəksən, ibadətlə o qəlbi sulayacaqsan, İbadətlə onu yumuşaldacaqsan, mövzə ilə, Quran oxumaqla xüsusən, dua oxumaqla. Orada Allahın xövfündən danışır, amma bütün ağlamaqlar belədir. Hətta yetimə ağlamaqdır, hətta çətinlikdə olana ağlamaq ürəyə yumuşaldır, dostlar. Çətinlikdə olanın birinin hadisəsindən eşidib, ürəyiniz sızıldasa, bu da ürəyi yumuşaldacaq. Allah xövfündən də. Kərbəla, əhl-i beyt müsibəti daha çox təsirlidir. Əhl-i beyt müsibəti daha çox təsirlidir. Xüsusən, Əbu Abdullah Hüseynin məclisləri. Ürəyin yumuşalmasında spesifik təsir var, deyə xüsusi təsiri var. Elə bunun üçün nəzərdə tutulub. Əli Əsğər, Əli Əkbər, Qasim Əbdullah bunun üçündür. Oturasan təklikdə, xəlvətdə. Qulaq asasan, ağlayasan, yeri var ki, gördünüz, çox bərkdir ürəyiniz. Bir məclislə kifayətlənməyin, iki məclisdə olun. Evdə, əlhəmdülillah, hər cür şərait var, internet əsridir. Böyük-böyük məddahlar, rozaxanlar elə sözlər danışıblar ki, insanın ciyəri çıxa bilər. Qulaq asın onlara, buna dirilik suyu verin. Məhərrəm ayda əhl-i beytin nəzəri var. Onsuz da fokuslanmışsan bura, kinoya baxmırsan, konsertə getmirsən, əza günlərindir, mahniyə qulaq asmırsan, əza günlərindir də fürsətdir, maya qoy da bura, qəlbinə haçan maya qoyacaqsan, haçan sərmayəni bura yatıracaqsan, halbuki Quran buyurur ki, qəlbi səlimdən başqaları nicət tapmayacaq. Çox qəşəng ayədir, indi mənim xatırıma gəlsin. Buyurur ki, qəlbi səlim olmayandan başqaları
nicat tapmayacaq. Yəni ancaq qəlbi səlimlər nicat tapacaq. Sərmayəni haçan qoyacaqsan bura? Haçan bura diqqət ayıracaqsan qəlbivə? Haçan bunu oyadacaqsan? Haçan bunu işə salacaqsan? Qiyamətdə bundan başqa sənin yanında heç nə yoxdur. Əlin, ayağın, o ki bəzək düzək versən, əli və, ayağı var, saçı var, başı var, paltar var. Bəs ürəyi vacan verəcəksən, o qalacaq səndən. İndi süfrəni açıb da, indi İmam Hüseyin süfrəsi açılıb da, fürsətdir. Əbu Abdullahın qabağına at ürəyi. Yenə deyirəm, bura azlıq eləyirsə, başqa bir məclis tapın. Evdə qulaq asın, xəlvətdə qulaq asın. O adam deyirdi ki, mənim qardaşım çox pis adam idi, amma ürəyim yanırdı ki, onu hidayət edim. Gərdim bir alimin yanına çağacaq. Mənim qardaşım çox istəyirəm. Dedi ki, valla danışıqlarından görürəm ki, belə yaxşı adam oxşamır. Apar İmam Hüseyin məclisinə. Hal tapa bilsə, ağlaya bilsə, ürəyə diqqətə gəlsə, yeri var. Üstündə işdə, arxasıca düş. Olmasa, başın bıraq geçsin. Yəni, mümkün deyil. İmam Hüseyin diqqətə gətirməyəcəksə, başın bıraq geçsin. Sən indi İmam Hüseyin məclisində ürəyin diqqətə gəlsə, demək, işləyir hələ. İşləyir, yaxşıdır. Maya qoy ona. Elə şey var ki, deyirlər maya qoymayı, bu əmələ gəlməyəcək. Amma İmam Hüseyin məclislərini ürəyin istəyirsə, ürəyin istəyir ki, bu günlərim ürəyimə daha çox dağlayalar. Bu o demək ki, yəni ehtiyacı var, qəlbivin ona ehtiyacı var. Bunun üstündə qurulub, bəs qədrin bil, bəs ver, ver onu sirab elə. İmam Hüseynin qatilləri də elə ürəyə qəlbi xəstə olanlar idi. Ürəyin, qəlbin sağlam olmasa, sən hər işə də əl ata biləcəksin. Xəstə qəlbli insanlardır ki, hər işə əl atırlar. Görmüşsünüz, bugünkü dünyanın bəlası möminlərdir, radikal möminlər. Xəvariz idi də Həzrət Əlini öldürən, İmam Həsəni öldürən. Küfəlilər idilər də, Əşhəd ənnə Muhammed Rəsulullah deyənlər idi də gəldi, İmam Hüseyni öldürdülər. Xəstə qəlbdən betəri yoxdur. Ona görə qəlbin xəstəliyini aradan aparmağın vaxtı gəlib çatıb. Quran buyurur, Allaha bəndə olmağın vaxtı gəlib çatmadı mı? Bizim bu yaşımızda vaxtı gəlib çatmadı mı? Fürsətdir. Bu gecələrdə oyanaq. Kərbəla bizi oyatsın. Kərbəla bizi oyatsın ki, qəlbimiz xəstə olsa, biz də əks tərəfdəyik. Kərbəla hadisəsi olmasaydı, o qəlbi xəbislər ortalığa çıxmayacaqdılar. Peyğəmbər əleyhissəlam buyurdu ki, ya Ali, sən olmasaydın, məndən sonra möminlər tanınmayacaqdı. Peyğəmbərin zamanında möminlər çox, hamı mömin idi, də müsəlman idi. Həzrəti Əli ilə bilindi ki, kim mömindi. Kərbəla hadisəsi ilə bilindi ki, kimlər mömindi. Ömər Səd, ilahi insanı nə qədər Ömər Səd təəccübləndirir. Mən bəyək mütalə edirdim. Deyir ki, o əmridir. Birisi də oxu birinci öz atdı. Dedi ki, İbn-i Ziyada deyin ki, mən oxu birinci mən atdım Hüseynə. Sonra da axırda da aşura qutardı. Qutaran kimi əmr o verir ki, şəhidlərin hamısının başını kəsin, taxın nizi apar. Özü də hamını yola verir, göndərir. Deyir, mən də arxadan gələcəm. Siz gedin, mən də buranı səhmana salıb gələm. Belə eləyir. Ömər Səd. Sən mömin adam idin Ömər Səd. Hüseyn İbn-i Ziyadın heç var arxasıca düşməyib. Çünki o bədbəxt idi. Amma sənin qəlbivin riqqəti var idi. İmam Hüseyn sənin arxanda idi. O əzəmətində şəxs gəlib sənə özündən müğayyət ol deyirdi. Qəlbinə sənin heyfi gəlir. Və bu qorxudur adam. Ona görə də qəlbdən müğayyət olmaq lazımdır. İllə mən ətallahı qəlbə səlim. Bəyə yadıma çüşdəyə. Deyir ki, ancaq Allah sağlam qəlb vermiş kəslər nizət tapacaq. Başqa heç kəs. Ancaq qəlbi salim olanlar nizət tapacaq. Başqa heç kəs. Bu çox qorxulu sözdür. Bu həddindən artıq qorxulu sözdür. Bu sözü Allah həqiqəti ilə bizi hiss elətdirməsin, Ürəyimiz partlaya bilər, dəli ola bilərik, depresiyaya düşə bilərik. Başa düşsək ki, bizim qəlbimiz salim deyil və biz də çox yaxşı şəkildə gəzirik, dolanırıq.
Mən keçən şeydə də deyirdim, xütbədə də, keçən dəfə xütbədə də deyirdim ki, Allahı çox duaya çəkmək lazımdır. İlahi, yəni bir səndə baş verir, bəndənin ürəyi xarabdır. Bu deməkdir ki, ilahi, mən hər an yolumu aza bilərəm. Bu deməkdir, ilahi. Namazı ürəyi istəməyən, səni zikir eləməyi istəməyən bəndən, yəni bu, bunun aqibəti necə ola bilər, ilahi? Sən, ilahi, sən eşidirsən məni, ey mənim Allahım, eşidirsən məni. Mənim ürəyim səni istəmir, mən başa düşürəm ki, aləmdə səndən başqa heç kəs yoxdur. Mənim ürəyim səni istəmir, namaz ürəyim istəmir. Dualar heç vaxt oxumuram mən. Kumeyl oxumuram, ziyarət aşırı oxumuram, Ali Yasun oxumuram, İmam zamandan ötürü darıxmıram. İlahi, xəbərim var, mənim bir dənə sahib olduğum şey qəlbdir. Qəlbdən başqa mənim heç nəyim yoxdur da, mən və qəlb. Bu qəlbim də gör nə gündədir, ilahi. Ömrümün də yardan soxu gedib. Qəlb çox mühüm məsələdir. Qəlbdən çox müğayət olmaq lazımdır. Əgər qəlb ciddiyyətə alınmasa, aqibət yaxşı olmur. Əl-Əl-Əsələm buyurur ki, kimin ibadəti az olsa, qəlbi öləcək. Qəlbi öləndə cəhənnəmə gedəcək. Əl-Əl-Əsələm deyir. Bu bizim üçün Kərbəlada aldığımız böyük bir dərs olmalıdır. Kərbəla şəhidlərinin əzəməti və Kərbəla düşmənlərinin, qatillərinin şəqavəti bizi qəflətdən oyatmalıdır. Mən bir məsələyə də keçid almaq istəyirəm. Bura qədər sözümüz bilirsiniz də nəyin üstündə quruldu ki, ibadətə meyillənməliyik. Qəlbimizin şəfasıdır, dərdimizin dəvasıdır, ibadət. Əgər bugün qəlbimiz narahatdırsa və biz indi də danışdıqca başa düşürüksə ki, qəlbimiz narahatdır və mən bəzi testləri də dedim ki, ibadətə, zikrə, Qurana, ki, şövq yoxdur, bu xəstəliyin əlamətidir. Əgər narahat oluruqsa, bilən adamların kimdən soruşsaz, Allahdan soruşsaz, Peyğəmbərdən kimdən soruşsaz, bizi ibadətə yönəldəcək. Deci ibadət, dərdin dərmanı, xəstəliyin, ruh xəstəliyin dərmanı ibadətdir. Bura qədər bir məsələdir. Bir də əzizlər, sizə bir məsələni də demək istəyirəm. Bu da həddindən artıq çox mühüm məsələdir. Bu da indiyə qədər, indiki mövzə nə qədər sizin üçün mühümdürsə, indi danışdığım ondan da bəlkə mühüm məsələdir, bəlkə də elə o qədərdir. Hər ay üçün necədirsə, baxın, ibadət ləzzət vasitəsidir, əzizlər. Xəbəriniz olsun, insan ləzzətpərəst varlıqdır deyə, o ancaq ləzzət axtarır. Və yeganə ləzzət ibadətdir. Allaha bəndəlikdir. Bundan başqa şeydə ləzzəti tapsaz, o fanidir, aradan gedəndir. Aləmlərin Allahı ləzzət istəyən bəndəsinə ibadəti təqdim eləməklə bəndəsinin ləzzətini təmin eləyir. Biz qiyamətdə desək ki, Allah desək ki, niyə günah elədin? Deyəcəksən ki, ilahi, ürəyim istədi. Yəni, ləzzət almaq istəyirdim də, günah, yəni ləzzət almaq. Belə deyəndə aləmlə Allah deyəcək, mən sənə ibadət verməmişdim. Yəni, ibadətin ləzzətinə heç nə çatmaz. Əzizlər, ibadət çox ləzzətli şeydir. İbadətin ləzzətinə heç nə çatmaz. Mən ariflərin birindən eşitmişəm. O deyirdi ki, iki rükətli namazımın o qədər savabı var. Ey dünyanın padişahları, bilsəz ki, nə ləzzət alıram, mal mülkünüzün hamısını bu yolda verməyə çalışarsınız. Kəş biləsiniz ki, mən iki rükət namazlarında nə ləzzət alıram. O Arif belə deyirdi. İbadət sözün həqiqi mənasında ləzzətdir, keyifdir. Bunu axtarın, tapın, dostlar. Axtarın, tapın ki, başqa ləzzətlərdən qırılasınız. Onsuz da başqa ləzzətlərdən qırılacaqsınız. Onsuz da qıracaqlar. Yaşlanacaqsan, qırılacaqsan bəzi ləzzətlərdən. Bəzi ləzzətlərdən xəstələnəcəksən, qırılacaqsan. Bəzi ləzzətlər sənin əl-qolun kəsiləcək, qırılacaqsan. Bəzi ləzzətlərə imkanın olmayacaq, qırılacaqsan. Bütün ləzzətləri zaman keçdikcə qoyacaqsan yerə. Cavanlığın gedəcək, bəzi ləzzətlərdən əl çəkəcəksən. Amma mənəvi ləzzətlər
heç fağaradan gəlir. Mənəvi dərəcək, yəni ibadətdir. Ona görə də nə qədər cavansan, sonra alınmır, ha? Sonra vallahi alınmır. Qoca yaşında bir dənə də kişi alındıra bilməyib. Alınırsa da çox çətindir. Heç sən cavan alındıra bilmirsən. Nəyə gücün çatır? Düş bu işin arxasınıza, tap həyatın hədəfini. İbadətin ləzzətini tap. Vallahi o səndən olsa, heç nə sənin vecib olmayacaq. O günkü hədisdə də Peyğəmbər deyirdi də, dünənki hədisdə. Deyirdi ki, bəndəm mənə ibadətini tapsa, onun hər şey olar. Ey ləzzət axtaran nəfs! Ləzzət ibadətdədir. İbadətdən başqa bütün ləzzətlər fandır, fan. Fənadır. Yoxluqdur. Biz ləzzət görməmişik ki, bilək ki, nə qədər aşağı ləzzətdir. İbadətin ləzzətini görməmişik axı biz. Bunu deyirdim sizə ki, ibadət ləzzətinə çatın. Nə qədər ki, canımız bədənimizdədir. Nə qədər ki, cavanıq. Nə qədər ki, fürsət var. İbadətin ləzzətini tapmalıyıq. Burada bir ləzzət var. Bilirsiniz özdən nə ləzzət? Peyğəmbərləri qanə eləyən ləzzət. İmamları qanə eləyən ləzzət. Təsəvvür edin ki, imam namaz qılır, ev yanır, adamın xəbəri yoxdur. Həzrət Əli ibadət eləyir, ayağından oxud. Bilirsiniz Peyğəmbər nə dedi? Bəzi tarixdə belə yazırlar. Ox ki, bilirsiniz də, ox bu istiqamətdədir axı. Əvvəl belə girir, içərini parçalayır və qalır orada. Onu dağıtıb çıxartmaq ətin cırılması deməkdir. Həzrət Əlinin ayağına, buduna ox batmışdı. Onu dağıtıb çıxarda, yəni də keyitmə falan yoxdur da o zamanlar. Dağıtıb çıxartmaq olmurdu, həddindən artıq incidirdi. Peyğəmbər buyurdu ki, qoy əli namaz qılsın. Namazda qərq olur. Əli aleyhissalam namaz qıldı, ayağından oxu çəkdilər də xəbər olmadı. İbadət görün, insana nə verə bilir? Elə bir vasitəmiz var ki, Peyğəmbərə verilən vasitəni mənə də verir. Ya Allah, bu Allahın lütfü deyilmi? Peyğəmbərə verdiyi qapını mənə də açıb. Həzrət Əliyə verdiyi qapını mənə də açıb. Xanım Zeynəbə verdiyi qapını mənə də açıb. Adam oturub gecə namazında o qədər müsibətdən sonra gecə namazı qılır. Bunutunda ilahi əl-əf deyir. İmam buyurur ki, bibi mənə də dua ilə. Biz bunları düşünməliyik. Kərbəla bizə bunları verməlidir, hiss elətdirməlidir. Kərbəla bizi qəflətdən oyatmalıdır. Kərbəla bizə həmin ki, misbahul huda, yəni işıqdır, çıraqdır, bu həqiqətlərin üstünü Kərbəla bizə açmalıdır. Sonra da ətəyimiz od tutub yanmalıdır və bizə deməlidir, gəlin, gəlin qapıma.